neçə gündür gündəmi zəbt edən dünyasını dəyişmiş kriminal avtoritet qocanın Facebook hesabının olduğu üzə çıxıb. Xəbər verilir ki, sosial şəbəkədə Etibar Qoca profili ilə qeydiyyatda olan Etibar Məmmədovun paylaşımlarından aydın olur ki, o, həbsdə olduğu müddətdə belə sosial şəbəkədən istifadə edirmiş və ya onun hesabını kimsə işlədirmiş. Profildə son paylaşım dünyasını dəyişdiyi ilin mart ayının 25-də olub. Qoca qeyd edib ki, yaşamaq üçün ölmək, ölmək üçün yaşamaq lazımdır. Xatırladaq ki, noyabrın 1-də hüquq mühafizə orqanlarının, əməkdaşlarının qoca ləqəbli Etibar Məmmədovun yaxalanması əməliyyatı zamanı atışma baş verib və qoca yaralanıb. Xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Etibar Məmmədov, Etibar Hacı Qabullu, Buradiyaqı Etibar ayaması ilə tanınırdı. O, 1980-cı ildə Hacı Qabul rayonunda dünyaya göz açmışdı. Allah rəhmət etsin. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.